Məncə yubiley kəlməsi yalnız dahilərə və vəfat edənlərə aiddir. Sağ adama yubiley keçirməzlər. Musiqi zirvəsinin fatihi, bəstəkar Xəyam Mirzazadə belə düşünürdü. O deyirdi ki, insan bu dünyadan gedəndən sonra qoyduğu izlə xatırlanır. Yaxşılığı, yamanlığı sonra bilinir. Xəyam Mirzazadənin sərt insan olması fikir formalaşsa da, şair Vaqif Səmədoğlu bu ölkədə 5 insansevər varsa onlardan biri Xəyamdır demişdi. Bugün bəstəkar illərdir dərs dediyi, bəstəkarlar yetişdirdiyi Ali Musiqi Ocağının səhnəsinə çıxdı sonuncu dəfə. Son dəfə qonaqlarını qarşıladı. Qara Qarayev məktəbinin istedadlı yetirməsi və davamçılarından olan Xəyam Mirzazadə haqda keçmiş zamanda danışmaq hamı üçün çətin idi. Şəxsən mənə çox ağırdı. Mən bu rəhmətliklə həm birinci mələ dost olmuşuq, içəri şəhərdə böyümüşük, yaşamışıq. Baxmayaraq ki, aramızda bir 15-20 ilin fərqi var. Sonra talih ilə gətirdi ki, mən kinasüzə gələndən sonra Xəyam müəllimlə bilavasitə yaxından tanış oldum və 69-cu ildə 7 Oğuzistan filmini çəkirdilər. Azərbaycanda Sovet hakimiyyətinin qurulmasının 70-ci illərinin bahə. Xəyam müəllim də həmən o filmdə bizim kompozitor oldu. Onun, məsələn, bilirsiniz ki, bugünkü yan əzəldə həmən o çəkilən film, 7 Oğuzistan filmi bütün dünyada göstərilib, baxılır və sevilib. O cümlədən də Xəyam müəllimin musiqilərə qarşı böyük bir məhəbbət var, sevgi var. Mən Xəyam müəllimlə bir neçə filmdə çalışmışam. Və bu günləri, bu insanın həyatdan getməsi, inandırım sizi ki, dünə saat 12-ə qalmışdı 5 dəqiqə, mənə zəng gəldilər, dedilər ki, bəs Xəyam müəllim dünyasını dəyişib. Mən özümə yer tapa bilmirdim. Bax, indi də danışıram, bədimdən elə bilir ki, nəyəsə bir titrətmə keçir. Mən dönənləri eşidəndə ki, Xəyam müəllim rəhmətə gedib, doğrudan da mən kədərləndim. Onu görür ki, mən Xəyam müəllimi çoxdan tanıyıram. Mən 70-ci ildən Estrada Orkestrinin piyanoçu olanda aranjman eləyirdim və biz tamasdaydıq. Onu mağlılar aranjman eləyirdim. Oktay Ağayev oxuyurdu, digər oxuyanlar Akif İslamzadə. Və sonra mən konservatoriyanın tələbəsi olanda o mənim müəllimim də olub. Gözəl bir müəllim idi, bilikli müəllim idi. Mənim də həm söhbətim, sirdaşım, dostum da deyə bilərəm, yaş fərqi olsa belə. Biz ona yarı zarafat Papa Şulç deyirdik həmişə. Onun da xoşuna gəlirdi. Musiqi təsərrüfatı ilə məşğul olan bəstəkarların böyük bir dəstəsi birbaşa Xəyam Mirzazadənin tələbəsi idi. Ona görə də mən hesab edirəm ki, biz çox böyük bizə itki üz verdi və düşünürəm ki, itirdiyimiz bir dəyərin ağırlığını hələ irəlidə hiss eləyəcəyik. Mən xarici işlər nazirində işləyirəm. Bəzən gəlib məndən suallar verirdi, ya da zəng eləyirdi bu xarici siyasətlə. Bu nə tər oldu, bu Qarabağ məsələsi. Onun hər gün ona şey idi. Mənim yadımdadır ki, biz müxtəlif vaxt, müxtəlif zaman onunla müzakirələr aparırdıq. Bəzən bəzi şeylər, məsələlər var idi. O razılaşmırdı, ya da mən razılaşmırdım. Acıq ümumiyyətcə o qeyri-ordinar bir insan olur. Vida mərasimində iştirak edən Mədəniyyət Naziri Əbülfəz Qarayev, heç kim bu dünyada əbədi qalmır, illər keçir, dövr dəyişir. Amma bu dünyadan köçənlər insanların yaddaşında əməlləri, yaratdığı əsərlər və xoş təəssüratları ilə qalır, dedi. Xəyam müəllimin haqqında danışaraq, yəqin ki, hamımız onun Bakı küçələrindən gəzdiyini, Bakı kəndlərində dostlarla oturduqlarını, onun daimi böyük mədəniyyətə insanların dəvət olması, çox mübariz, qətiyyətli, xarakterli, amma çox səmimi, gözəl bir insan olduğunu biz hamımız yada salırıq. Prezident İlham Əliyev Xəyam Mirzazadənin vəfatı ilə əlaqədar başsağlığı verib. Xalq artisti, şöhrət və şərəf ordenini bəstəkar Xəyam Mirzazadə 2-ci fəxri xiyabanda torpağa tapşırıldı.